Dostlar, bugün Vegas'tayım ve indicə geldim, çatdım. Airbnb'den ev tuttum burada gələndə. Otel tutmadım, Airbnb'den ev tuttum. Yəqin ki məlumatınız var Airbnb barəsində. Amerikaya gələndə ya da ki dünyanın harasında, Azərbaycan özündə də var. Qonaq gedəndə oradan ev tutup qala bilərsiniz orada müvəqqəti olaraq. Və mən də Vegas'ta belə bir həyəti olan ev tutmuşam. Şöyle bunun. Deməli 2-3 mərtəbəli evlərdir. Bu da yəqin ki 2 mərtəbəli ya 3 mərtəbəli evdir. Adam Airbnb-yə verib. Mənə şeydə Airbnb-də pulu ödədikdən sonra instruction verdi ki şeyin kodu açarın belə izah edeyim. Evə iki cür giriş var. Bir ev sahibi qarşılayır. Bir də var özün girirsən, yəni self check-in deyirlər, yəni özün girirsən. Özün girəndə adam bura açar qoyub, qıfıl qoyub və ilk dəfədir gəlirəm. Hələ kodunu 15-13 ya 13-15 yadımda qalıb. Və kodun açarın içində, bunun içində açar var. Serisi yəqin ki. Sonra arxa kamera ilə çəkim. Və kodunu 13-15 deyib. Kod 13-15 idi, 15-13 idi. Bir də diqqətlə oxumamışdım. Sizə məsləhət görürəm ki, Airbnb-də ev kirayələyəndə diqqətlə oxuyun. Evdə it var imiş. İkinci mərtəbədə it var deyir. Mən də itdən biraz çox da xoşlanmıram açığı. Görək. 13, 15. Yəni açıldı. Valla birinci dəfədir, yəni kimsə deyər ki, əvvəldən hazırlanıb, indicə maşından düşüb gəlmişəm, yəni. İçəridə nə olacaq bilmirəm, amma it gəlməyəcək deyib, mən mesajlaşdım yol boyu, dedim mən itləri sevmirəm. Girdim buradan və ikinci mərtəbədə it gəlməsə yaxşıdır. Açıq qoyulmasa. Burada qadın askıları zad var, yəqin ki, əvvəlki adamlardan qalıb. Stay walk. Buradan aralıdayan deyir. Buradır ev və evin işıqları yandırım. Qapını da örtüm, itkələr deyə biraz narahatam. Evdə çarpayı var, divan var və televizor var. Sərinləndirmə sistemi var, isitmə sistemi var və kofe maşını var. Burada görürsünüz. Çox kiçikdir. Yəni elə bir böyük şey deyil. Böyük bir ev deyil. Yəni normal da, yəni gecə qalıb səhər durub gedəcək kimi, ya istirahət eləyəcək kimi, televizora şeyləmək kimi, televizora baxacaq bir yerdir, baxa biləcək. Burada televizor belə move eləyir. Yəni şey demək istəmirəm. Sağa, yəni bu tərəfə gətirib divandan uzanıb baxmaq olur. Stəkanları var. 2 nəfərlik yəqin ki stəkanı var. Kofesi var burada. Yəni Airbnb evlərində kofe maşını olur. Burada qəşəng sərgəli otel şəraiti kimi də bir növ şey var, divan deyilib, taxtdır. Naçniki var, pultu var, Amazon'un oh my god. Məndə şey var biraz. Elektrik deyəndə şok eləyir də. Necə vurdular bunu? Videoda baxacağım görün, düşdü o həmin o reaksiyası çart elədi. Su zad var içində, xaldernikin. Burada da bir neçə belə mehriban şey sayağı da, yəni yaxşı review verim deyə içinə bir iki dənə su atıb. Televizorda Amazon Alexa var, yəni səs şeyinlə işləyir. Alexa musiqini aç, nə bilim kanalı dəyiş falan. Ventilatorudur. Bura tualetidir, ayaq yolsudur, hamamıdır. Şeyləri var. Dəsmallar var. Bura hamamdır. Şampun da var. Qəşəng çox səliqəlidir. Xoşum gəldi. Diqqət eləyəcəm hələ indi video üçün şey deyirəm. Burada da təmizlik şeyləri var. Bu özləri üçündür. Mənə aid deyil. Amerikan evlərində bu güzgü var yəqin ki bilirsiniz. Burada musiqiyə qulaq asmaq üçün şey var. Dinamik nədir bu? Kolonka var. Sonra burada balaca bir qarderob kimi bir şey var. Yəni paltarınızı zad asmaq üçün. Burada yəqin ki bu evdə yaşayanlardan qalanlar olur. Adətən paltardır, nə bilim, ayaqqabıdır, toz-sorandır. Müəyyən şeylər var. Və evin günlük qiyməti $50.
Las Vegas'da oteller məsəl üçün 30 dollara da otel var, 60 dollara da otel var, 100 dollara da, 150 dollara da, 200 dollara da. Və bura mənim üçün çox rahatdır. Yəni gəlirəm gedim. İtin səsi gəlir. Mən çaya çıxım. Bura mənim üçün rahatdır. Yəni özüm gəlib deyirəm, rahat qalıram. 3 günlük götürmüşəm. Və cleaningə 15 dollar əlavə ödədim, yəni təmizliyə görə. Yəni normaldır. Həyatı da biraz çəkəcəm, yəni düşəndə. Gedim sumkamı falan götürüm. Belə qəşəng yerdir. Parking də burada şey üçün guest parking var. Yəqin ki özünün parkingində maşın saxlayır, bilmirəm. Öz evidir, yəqin ki. Burada yaşayır, aşağıda da Airbnb verir. Məncə ağıllı fikir. Deməli Airbnb nədir, bunu izah edeyim sizə. Airbnb bir növ otel xidməti kimi bir şeydir. Yəni amma otel deyil, evdir. Bunlar necə bir biznesdir? Airbnb biz bilməyənlər üçün izah eləmək istəyirəm. Deməli evi kirayələyirsiniz. Ümumiyyətlə Azərbaycanda da var Airbnb. Burada aşağıda linkini qoyaram, baxarsınız açıqlama bölümündə linkini qoyaram, baxarsınız ətraflı olaraq. Siz özünüz kirayələyirsiniz və ya öz evinizdir. Siz bunun içində müəyyən bir otağı, yəni hansı ki o həmin otaqda hamamı, tualeti ayrıca olan otağı ayrıca ayırırsınız. Yəni bir otel səviyyəsinə gətirirsiniz. Səviyyəsinə deməyək. Məsələn, kravat qoyursunuz, yəni taxt qoyursunuz, əlavə olaraq divan qoyursunuz, televizor qoyursunuz, nə bilim, kofe maşını qoyursunuz, soyuducu qoyursunuz və bunları bir 2 nəfərlik və ya 1 nəfərlik, 3 nəfərlik, 5 nəfərlik otaq halına gətirib, yəni adamlar içəri girib rahat özlərini rahat hiss eləyəcək dərəcəyə gətirib, yəni onu kimi hazırlayırsınız və bu həmin evin şəkillərini götürüb Airbnb veb saytında paylaşırsınız və paylaşdıqda altında da qiymət qoyursunuz ki, məsəl üçün bir gecəsi, 2 gecəsi, 1 ayı, 3 ayı, yəni bir həftəlik nə qədər lazımdırsa kirayə verirəm və günlük də qiyməti bu qədərdir. Yəni məsələn də Azərbaycanda deyək 20 manatdır, 30 manatdır, 40 manatdır, 50 manatdır. Və turistlər də bunu Airbnb saytından, yəni başqa ölkəyə gedəndə, başqa yerə gedən turistlər bunu Airbnb saytından görürlər və bunu book eləyirlər. Book elədikdə sizə Airbnb-nin saytında mail gəlir ya da ki, mesaj gəlir ki, bu filankəs sizin evinizi kirayələmək istəyir. Əgər siz bu adama evinizi vermək istəyirsinizsə, siz də deyirsiniz ki, hə, məsələn, həmin gecə evim boşdur və book eləyə bilərlər. Yox, əgər istəmirsinizsə, yəni o atqaz eləyə bilərsiniz. O başqa bir şeydir, yəni proqramın başqa bir bölümüdür. Amma əksəriyyətində yəni book eləyə bilirsiniz. Bu Airbnb-in bir də başqa bir şey var ki, məsəl üçün siz məsəl üçün həmin günü evi book eləyə bilərsiniz sizin evinizi. Artıq ikinci başqa bir şəxs həmin evi həmin günü available, yəni uyğun görmür. Çünki görür ki, yəni həmin gün artıq bu ev tutulub. Bu həmin qazanc, yəni Amerikada çox adam bunun biznesi ilə məşğuldur. Buradan gələn qazanc əsasında turistik şəhərlərdə buradan gələn qazanc çox gözəl qazancdır və çox da əziyyət çəkmədən əldə olunan qazancdır, belə deyək. Bir də ki, burada məsəl üçün mən hazırda gəldiyim evdə bayaq video çəkdiyimdə diqqətlə fikir verməmişdim. Yemək yeyəndə bayaq Wendy'dən chicken tenders almışdım. Və bu yeməyi gətirib burada yeyəndə hiss elədim ki, stol yoxdur. Yəni bayaq fikir verməmişdim. Otaq balacadır deyə qoymayıblar. En azından bir balaca bir stol qoya bilərdilər ki, yəni yemək yemək üçün ya açılıb bağlanan stol ola bilərdi. Bu xoşuma gəlmədi. Otağın isitməyi falan yaxşıdır. Kanal, yəni TV-si zadı yaxşıdır, rahatdır. Yəni normaldır, xoşuma geri qalan hər şeydən razıyam. İsti su, soyuq su, hər bir şey qaydasındadır. Sadəcə və sadəcə mənim xoşuma gəlməyən şey burada stol idi. Stol yəni olsaydı daha yaxşı olardı. Divanı biraz çirkli kimidir. Çirkli deyil. Yəni təmizliyinə baxdım, təmizdir, amma biraz elə bir işlənmiş divandır. Bu da olmasa daha yaxşı olardı. Amma indi bunu bilirik ki, istifadə olunan divandır. Belə, bu qədər.